讲不来就是，白道和尚怎么来的？南美东的白地啊，白道和尚，阿尚这边呢，那叫他们那边的人去听，他不积极说得了不得了，这边的白道和尚，我叫他们找我谁南美的。Ele üzüm şahı zarım Məni rüzgar içində İlk dəfə olaraq Rum.az sayt üçün Məni rüzgar içində Ki görəm bu ahuzarı Qalın ahuzar içində Qalın ahuzar içində Nihat Production təqdim edir Belə üzmüş ahuzarım Məni ruzigar içində Məni rüzgar içində Ki görəm bu ahuzarı Qalır ahuzar içində Qalır ahuzar içində Bülbüləm nədir günahım, ölürəm qəfəsdə tənha Niyə yeri yoxdur ilahi, mən ələ nəzar içində Mən ələ nəzar içində Bülbüləm nədir günahım, ölürəm qəfəsdə tənha Niyə yeri yoxdur ilahi, mən ələ nəzar içində mən ələ nəzar içində elə üzmüş ahuzarım məni ruzigar içində məni ruzigar içində ki görəm bu ahuzarım qalır ahuzar içində Qalır ahuzar içində Az. Tanrının qəm bazarında Elə bir taraziyam ki Verilib qəm yükü çəkmək Mənə bu bazar içində Mənə bu bazar içində Tanrının qəm bazarında Elə bir taraziyam ki Verilib qəm yükü çəkmək Mənə bu bazar içində Mənə bu bazar içində Elə üzmüş ahuzarım Məni ruzigar içində Məni ruzigar içində Ki görəm bu ahuzarı Qalır ahuzar içində Qalır ahuzar içində
ya mənə çarə qıl Allah, ya da bir dəfəni göldür. Necə dözsün axı bir can, necə cür azar içində, necə cür azar içində. Ya mənə çarə qıl Allah, ya da bir dəfəni göldür. Necə dözsün axı bir can, necə cür azar içində, necə cür azar içində. Elə üzmüş ah uzarım, məni ruzigar içində, məni ruzigar içində. Ki görəm bu ah uzarı, qalır ah uzar içində, qalır ah uzar Neynəsin getməsin indi gözümün nuru ilahi. Nə qədər göz yola baxsın, qalıb intizar içində, qalıb intizar içində. Gedməsin neynəsin indi gözümün nuru ilahi. Nə qədər göz yola baxsın, qalıb intizar içində, qalıb intizar içində. Elə üzmüş ah uzarım, məni ruzigar içində, məni ruzigar içində. Görəm bu ah uzarı, qalır ah uzar içində, qalır ah uzar içində. Qədrivi ey baba millət, o zaman dərk edəcək. Olacaq vücudi canın, o zaman məzar içində, o zaman məzar içində. Qədrivi ey baba millət, o zaman dərk edəcək. Olacaq vücudi canın, o zaman məzar içində, o zaman məzar içində. Elə üzmüş ah uzarım, məni ruzigar içində, məni ruzigar içində. Görəm bu ah uzarı, qalır ah uzar içində, qalır ah uzar içində. Elə üzmüş ah uzarı, məni ruzigar içində, məni ruzigar içində. Görəm bu ah uzarı, qalır ah uzar içində.